Sabirabadda su varmanın tez və keyfiyyətlə aparılması üçün 20-yə yaxın üzən nasos stansiyası əsaslı təmir olunub. Yeni su kanalları çəkilib və drenaj şəbəkələri tikilib. Bütövlükdə isə rayonda fərdi təsərrüfatlar da daxil olmaqla 40 min hektardan çox əkin sahəsi suvarma suyu ilə təmin edilir. Suvarmanın və arad işlərinin vaxtında aparılması üçün Mürsəlli, Nərmankənd, Kürkəndi və digər kəndlərdə yerləşən su nasosları, hidrotexniki qurğular da əsaslı və cari təmir olunub. Görülən işlərə paralel olaraq 1150,8 kilometrdən də artıq məsafədə kanallar lildən təmizlənib. Əkinçiliyin intensiv inkişafı üçün rayonun Kürd Araz ovalığında yerləşən Əsgərbəyli, Qasımbəyli, Muradbəyli və digər kəndlərinin ərazilərində yeni nasoslar quraşdırılıb, drenaj şəbəkələr çəkilib. Nəticədə 11700 hektar əkin sahəsi yararlı vəziyyətə gətirilib. Bu barədə Sabirabadda keçirilən səyyari görüşdə bildirilib. Görüşdə həmçinin əkinçiliyin intensiv inkişafı, məhsuldarlığın artırılması, suya olan tələbatın ödənilməsi sahəsində görülən işlər və digər həlli vacib məsələlər təhlil edilib.